vəziyyətdə kimsə olmaz. Bu hökumət hara baxır? Bu hökumət hara baxır? Bəs bu belə şey, belə iş olmaz axı. Bu qədər baxımsız, bu bilmirsinizmi ki, bu ermənilərin xətrinə dəyir? Şikayətçi bildirir ki, yaşadığı ev yararsız vəziyyətdədir. Buna görə də o, aidiyyatı orqanlardan onu evlə təmin etmələrini istəyir. Bərdə rayon qaçqınkom sədri isə ona ev əvəzində yaşadığı yerin təmin olunması üçün müraciət etməsini bildirib. Erməni kilsələrinə pulsuz qaz verildiyini qeyd edən vətəndaş evinin önünə erməni apostolit kilsəsi yazıb ki, bəlkə onun da evini qazla təmin edələr. Qeyd edək ki, şikayətçi bundan öncə bir dəfə də kanalımıza müraciət edib. Problemi işıqlandırıldıqdan sonra ona müəyyən köməkliyi göstərilib. Ki, niyə belə düşünürsünüz? Bax, məcburuq da, məcburuq. Baxırıq ki, bütün yayımlarda baxırıq ki, televiziyalarda, nə bilim, o internet üzrə baxırıq ki, bu hakimiyyət, məsələn, kilsəyə pulsuz qaz verir, kilsələri bərp eləyir. Məsələn, Yunanda, İsraildə, bilmirəm, bir Zevs adlı bir tarixi şəxsiyyət var. Heykəlinə milyardlar xərcləyib pul bərpa elətdirirlər. Erməni kilsələrini bərpa elətdirirlər. Bizim də, bax, bura, va, inanın, kilsədir. Kilsənin xaçına nəhlət, yəni, məcbur şəkildə, bax, kilsədir, apostolik kilsəsi. Bu vəziyyətdə kilsə olmaz, bu hökumət hara baxır? Bu hökumət hara baxır? Bəs bu belə şey, belə iş gücü olmaz axı. Bu qədər baxımsız, bu bilmirsinizmi ki, bu ermənilərin xətrinə dəyir? Bu xristiyanlara, xristiyan millətinə axı bu ziddə hərəkətdir, belə yaşayış, belə hərəkətlər. Yəni bu qədər, bu belə olmaz. Ey, başdakı şahənşahlar. Bu günləri Bərdə rayon qaçqınkom sədri bizə belə bir müraciət eləməyimizi bizə məsləhət bildi. Ərizə formasındadır. Hörmətli Rövşən müəllim, yazısa bildirirəm ki, da mən torpaq sayıqzat istəmirəm. Yaşadığımız daxal su ilə əlaqədar olaraq, yəni bərqar anında bizi evlə bunu təmir eləyəsiniz. Bu vəziyyətinə baxan, xahiş olunur. Yəni, kərpişli bu vəziyyətlərdə bunun heç bir təmirə yararı yoxdur. Yəni, burada bu təmirə yaramır. Yəni, bu dövlət qurumlarının bu başdan nazirlikdən gələn bir əmrdir ki, bu qaçqına müraciət edin, nədir, bu evlə təmin olunmasın, atqaz geçsin və nəsə bir təmir mi, ya və yaxud da haradasa bir qaçqın ev tikilirsə, köçülsün ora. Bu dövlət büdcəsinin və hakimiyyətimizin xalqa qayğısını bu qədərdir. Yəni, açığı biz ev istəmirik. Bizə bacarı torpağımızı alsın, çıxaq gedir torpağımıza. Biz ev istəyirik, bizə qarşı hökumətimiz çıxır ki, siz Qarabağı niyə istəyirsiniz? Yəni, bu dəfələrlə olub, hətta yəni, bizim torpaq istəyənlərdən birincinə narkotik atıldı ki, yəni, açıq deyilədilər ki, siz torpağı niyə istəyirsiniz? İndi biz bu dərdimizi kimə deyək? Biz bu dərdimizi hansı quruma deyək, hansı məmura deyək ki, bizim dərdimizə şərik çıxsın. Torpaq istəmə, günahdır. Yaşayış üçün ev istəmə, günahdır. İmkan verin, bari şərait yaradın, bu ölkədən çıxaq gedək də. Yəni, buna şərait yaradın da ağzından. Xahiş eləmirik. Xahişdən keçir də bizim xahişləri siz yazıq bir yalvarış kimi qəbul edirsiniz. Biz sizdən tələb eləyirik ki, biz qaçqınları məcbur eləmək ki, cinayətə meyilli olaq və yaxud həbsxanada yatmağı seçək və yaxud cimizdən narkotik çıxmağı seçək. Vicdanınız varsa bu millətə yer durun. Yoxdursa da bizi çıxardıb erməniyə yer durun da bu ölkədə. Bunu yəni bizim başqa yolumuz nədir? Bizə bir yol göstərənimiz də yoxdur axı. Deyə verirlər ki, imtina elə tikilməkdən, evlə təmirdən, tikintidən vaz keçirsən. Bu neynə iddianı tutam yazdıq, heç yazılası da deyil, imtina ərizəsi yazılası deyil. Yəni, canı çıxır, tikir, tiksin, tikmir dəyək ki, bizi çıxarsın bu ölkədən. Yəni, biz özümüz razıyıq da bunu çıxartmaq. Hətta erməni ilə daqavarisi eləm, bizi göndərin yerə bana. İndi elə deyil, erməniyə xahiş eləsək, bizi bıraxın, berduz orada yaşayaq, erməni ona duracaq.
sizin qədər ədalətsiz deyil. Hətta istəyirsənsə cilindən narkotik çıxardın. Onsa yesib günündə et cillərimiz deşikdir. Amma hara qoysanız duracaq. Siz qoyduğunuz şeylər durur.